Çok Azerbaycan'ın kapısı açılır. Biz Azerbaycan'ı bu düşüncelerle o Azerbaycan'a destek verebilecek mi? Bak ona göre de bizim yine diyorum siyasi hakimiyetin güçlenmesi aynı zamanda gelecekte fundamental şekilde siyasi sistemin yeniden kurulup sağlam, samimi emektaşlığa gidişi ve demokratik çeşitle bağlı ciddi bir trans götürür. Başqa iddia qoymuruq. Müxalif düşərgə ilə polemika açmağı doğru bilmirik. Biz öz mövqeyimizi qoyuruq. Bu sözləri Kanlonçu nefrində Haqq Ədalət Partiyasının Ali Məclisinin sədri Zəlimxan Məmmədli bildirib. O, verilən qərarın doğru olduğunu əlavə edərək, dövlətin və millətin mövqeyinin bunu tələb etdiyini qeyd edib. Ətraflı müsahibəni izləyək. Başqa iddia qoymuruq. Müxalif düşərgə ilə polemika açmağı doğru bilmirik. Biz öz mövqeyimizi koyduk. Hesabatımız da halkadır. Bir de vereceği. Sədr yəqin çıxış eləyib partiyanın bir daha izahatını verecektir. Mən bu günləri içinde olduğum, müzakirəsində iştirak elədiyim və kifayət qədər də bu ideyanı ta 2003-cü ildə bu yana daşıyan Zəlimxan Məmmədli bugün bu ideyanın reallaşması istiqamətində bir təşəbbüsdə olan partiyanın içərisindədir. Məmnunam və rahatam. Bu alınar alınmaz bu ayrı bir şeylərdir. Mən ümid edirəm ki alınacaq. Alınacaqdır və artıq biz Azərbaycanda yeni münasibətlər sistemi qurulacaq. Biz qaranlıqda bazarlıq eləmirik və yaxud da küncdə bucaqda bazarlıq eləmirik. Açıq bölüşürük. Sizlə tənqidi də qəbul edirik. Tənqidi görürsə ki, nə qədər agresiv bir şeylər olsa agresiv cavab vermirik. Altına baxın yazıların. Mənim üzərimə gəlirlər, mənə yazığı gələnlər var, güləş, mən batdım, getdim. Yox, Zəlimxan özü bilir, neyilir qardaşım. Zəlimxan özünü kifayət qədər siyasi təcrübədə dövlət üçün, millət üçün gəlib siyasətə. Bu da ideallar bugün gündəmdədir. Bütün Azərbaycanın qapısı açılır, Ruslan bəy. Bütün Azərbaycanın qapısı açılır. Biz Azərbaycanı bu düşüncə ilə, bu düşüncələrlə o Azərbaycana dəstək verə biləcəyik mi? Bax ona görə də bizim, yenə deyirəm, siyasi hakimiyyətin güclənməsi eyni zamanda gələcəkdə fundamental şəkildə siyasi sistemin yenidən qurulub sağlam, səmimi əməkdaşlığa gedişi və demokratik keçidlə bağlı ciddi bir trans götürür. Mən elə gəlir ki, bu xəttimizi doğru bilirəm. Sağına, soluna, tənqidə də baxıram, təhlil edirəm, bəlkə xat elədik, bəlkə bəzən iddia eləyəcəm. Yox, xəyanət eləyir. Yox, dövlətimin və millətimin mövqeyi bunu tələb eləyir. Dünənki hakimiyyət onu elədi, hakimiyyət bunu elədi, hakimiyyət mənim haqqımı yedi, hakimiyyət onun haqqını yedi. Bunları qoyduq arxivə, qapadıq. Onu bir zaman olar ki, onu da anlaşarıq, onu da uzlaşdırarıq. Bu günləri inkarçı bir düşüncə ilə, qütbləşmiş bir cəmiyyətin modeli ilə Azərbaycan tənəzzüldən başqa daha böyük şeylər gözləməyə bilər.